Elmettin Tağıyevin kitabından, səhifə 32-də Natur Ədədlər mövzusundan 159-cu suala baxaq. Mən bu günə Əbubəkova aid bütün tipləri çalışacağam, sənə göstərim. Bütün tipləri, tip qalmasın. Deyir ki, A və B natural ədədlərdə ortaq olmayan sadə vurğulardan 6-dır. Bax, ortaq olmayan sadə vurğular deyəndə bir çox C-ni nəzərdə tutur. C bərabərdir 6-ya. Əbobu verib bizə. Bu tip suallar həddən artıq çox düşür. Bax, sənə Əbob durub imtihanda Əbobun vermir. Bu cür suallar verir. Bərabərdir 45 olarsa əgər. Əbob burada 15 düz istəyirəm. 160 olur. 45'de. Olarsa əkabı tapın. Bax, sırada biz nəyi fikirləşməliyik? Sən həmişə bunu axtaranda bil ki, mənə verilən nədir? Əgər sənə verilən bir tane ipucu olur da, bax, C verib, əbob verib. Fikirləşirəm ki, C, əbob, əkab. Üçü harda var görəsən? Mən hansı üstünə işləyim ki, əkabı tapım, orada C ilə əbob olsun. Bir dənə şey, bax, özə düsturu da oxuyanda, düsturu əzbərləyəndə, bax, bu yolla əzbərlə. Tam ki, A vur B'nin nə olduğunu bilirsən de, əkob vur əbobdur, düzdür, A vur B, əkob vur əbobdur. Bunu fikirləşə, bu düsturu əzbərləyəndə belə əzbərləmə, əkob vur əbob bərabərdir AB, əkob vur əbob bərabərdir AB. Xeyr, belə səhvdir bu əzbərləmə metodu. Əzbərləyəndə belə əzbərləyəndə, denən ki, A vur B, hasilini istəyəndə, demək o əkob vur əbobdur. Və ya misalda əkobun əbobu hasilini istəyəndə, demək o A vur B-dir. Misalda A vur B verilsə, əkob verilsə, demək əbob lazımdır. Əbobla əkob verilsə, demək A vur B lazımdır. Və ya A vur B ilə əbob verilsə, demək əkob lazımdır orada. Yəni belə onları elə qruplaşdıra-qruplaşdıra öyrənir ki, bax, məsələn, bu düsturdur da, bu düstur əslində sən nədir bizə? C bərabərdir, əkob bölünsün əbobun düsturudur, düzdür. Sən bunu əzbərləyəndə əzbərləyərdin ki, əkob, əbob, C. Üçü birlikdədir bunlar. C, əkobun əboba nisbətidir. Və ya əkobu istəsə, C-ni əboba vuracaq. Və ya əbobu istəsə, əkobu C-yə biləcək. Yəni, oxuyanda, öyrənəndə C bərabər əkob belə olur, C bərabər əkob belə olur. Elə öyrənmə. Öyrəndə elə öyrən ki, deyirəm ki, ha, bu məsələdə bu ikisini versə, demək burada əbobu tapa bilərəm. Onda bu ikisini versə, bunu tapa bilərəm. Özün üçün danışa-danışa. Özün beynində yeritməyə çalış o misalı. Şimdi burada sen bildin ki C neydi? Ekob böl əbob idi. Ve burada bunun altında bir var da bilirik. Düzdür. Bunun altında görünmez bir var bilirik. Yaxşı. Her bir natural ədədin altında. Bana mesela 5 olsun. Onun altında görünmez bir var. Niye göre bunun altında kəsr xətti çekip bir yazıram olmaz? Çünkü beraberliğin sağında ve solunda kəsr xətti olarsa ben bunları çarpaz vurma ihtiyarım var. Onda əkobu birə vuracağım. Elə əkob bərabərdir C vur əbob olacaq. Aydındır sənə bu. Evet. Buradan da olacaq indi 15'e 6 yazacağım. Cevabım çıkmış olacaq. Bak indi 161, 162. Bak eyni tiplerde. Fikir ver orada. 162'ye ne diye bilersen? 162. Eləyə bildin. 180 bölədik 4'e. Bəli. Sonra Bəli. 163 ve 164 tiplerini sana göstermişim. Xeyr, mən də onu sizə sual verəcəydim. 163-ü necə yazacağıq? Bak, o tipler çok yaşayan tiplerdir. Bak, özür diyorsan ki, ondan sen kabağa çok çıkar. Bak, bu tiplere. Demek 3, 4, 3455, 6873'ün cəmidir. Bu aslında bak dikkatli olursa. 160 neçədir bu? Bunlar arasında vurma ola bilər, bunlar arasında toplama ola bilər, bunlar arasında çıxma ola bilər. Ne olursa olsun, olmaz bunlar arasında. Bunun 9'a bölünmesinden isteyə bilər, 4'a bölünmesinden, 5'e bölünmesinden, ne bileyim, her türlü 6'ya 3'e her türlü bölünmesinden isteyə bilər. Ona göre
Birinci ədədi tutursan. Burada vurma, bölmə, hər bak uzun ədədlər verilir. Topuda bak uzun ədədlər var. 9-a bölünməsindən qalıq istəyirsə 9-a bölünmə qaydasını fikirləş. Ədədin rəqəmlərinin cəmi 10, 17. 17-nin 9-a bölünməsindən alınan qalıq 17 isə 9 bir dəfədir. 8 qalıqdır. Burada qalıq olur 8. Sonra keçirəm bu. Bunun 9-a bölünməsindən qalıq 10, bu da 14, 24. 24-ün 9-a bölünməsindən alınan qalıq 6-dır. Bu qalıqlar arasında, bu qalıqlar arasında əgər toplamadısa, toplayırsan. Vurmadısa, vurursan. Bölmə çıxma. Hər nə əməliyyat son edirsən. Eləyəndən sonra cavabım eləyir 8, 6 eləyir 14. Elədi. Burada aldığım bu nədir? Bu qalıqların cəmidir. Də qalıqların cəmidir. Əgər burada aldığım ədəd bu ədəddən böyükdürsə solmaz, sən onu qalıq olaraq götürə bilməzsən. Onda həmin ədədi təzədən 9-a böləcəksən. Orada qalıq 1, qalıq qalıq 5. Hə, oradakı qalığı cavab olaraq götürəcəksən. Yox, əgər buradakı ədədim 9-dan kiçik olsaydı, hələ onun özünü qalıq olaraq götürəcəkdim. Aydındır? Bir də müəllimə, əbubla əçob məsələlər olur ya, onu da bir dənə başa salardınız da mənə. Ha, ola hansı bir izah edeceğim sen merak olma. Şimdi olayla bak bitirince bu inle hamsi izah edeceğim sen rahat olma. Şimdi bak 165 tipi izah edeyim. Çünkü bunlar topuda var. Mən sənə Elmətin Tağıyev onu göstereceğim ki burada tipler çoxdur. Yani bir saldan tip çoxdur da burada rahat tipler verir. Daha sonra mən sənə toplu işlerim. Toplu sənə gözüme korkunç görünmesin. Biraz daha geçmek görünsün. Ona göre birinci bunu işlerim sana. Bu tipleri topluca da görür. Eyni buradaki sallar topluca sallardan. Birinci buradan işte bir soru oradan işte. Bak, şimdi burada A vur B'ni verip bir de. Uşaqlar məhz bu tip məsələ eləyə bilmirlər. Ortak olmayan sadə vurgulan hadisi C'ni 4 olarak verip mənə əbobu istəyir. Bak, əbobu istəyir. Buna göre fikirləşəm ki, ay Allah, hansı bir sürdəydi? AB var, C var, əbobu istəyir. O hansı bir sürdü? AB, C, əbob. A fikirləşəm ki, əbobun düsturudur. Da düsturları öyrənəndə biraz çoxlu yazı yaza vərdiş edir. Düsturu havaya baxıb okuma. Məsələn, havaya bakarak əbob bərabərdir kök altında AB bölsə, əbob bərabərdir kök altında AB bölsə, havaya baxaraq bunu oxuma. İnan köksün olsa yadına qalmışsa onu eləyə bilməyəcəksən. Ancaq bir vərəq bu qabaqla yaza yaza, yaza yaza. Əlin yazsın, gözün görsün, qulağın eşitsin. Bunların üçü bir yerdə işləsə, bax onu da öyrənə biləcəksən. Bax mənə qulaq belə də öyrən, özün öz faydasını görəcəksən. Əbobun düsturu nə idi? Kök altında AB bölünsün C idi. O da bərabərdir kökün altında 484 bölünsün 4. Düzdür. Beni bakın. Evet. Gözüm qorxmur bu kökdən. İzah edəcəm. Dördü, bak mən belə bölürəm. Üstündən çubuğu böl, fərq yoxdur. Dördü dördə böləndə qalır bir. Səkkizdə dördə böləndə qalır iki. Dördü dördə böləndə qalır bir. Kök o deməkdir ki, kök o deməkdir ki, 121 ədədi hansı ədəddir ki, onu öz özünə vuranda 121 alınır. Təbii ki, 11 ədəddir ki, öz özünə vuranda 121 alınır. Yaxşı, başa düşdün nə demək istəyirəm? Evet. Mesela kök altında 16 olsaydı oradan 8 yedirmez. Uşaqlar ilə ahatı da 2 yazan. 2 demek değil. Öz özünə vurmak demektir. 16'dan mesela cevap 4 çıkacak. Çünkü öz özünə vuranda 4 öz özünə vuranda 16 alınır. 25'ten 5 çıkar. 36'dan 6 çıkar. 81'den 9 çıkar. Aydın da. Bəli. Olmaz. Bir de o ışık düşünmeyen rahat edin. Bu tipi başa düşdünsə, bak bu əbobun düsturu idi. İndi bunun da bir dənə əsas tiplisi var. Yəqin ki, bu elə sesə qalaba çıxan. Var, burada burada ilə axtarı tapmaq istəmirəm də bir də. Əkoblu düsturu budur. Əkoblu qeydlər, qeyd dəftər verir zaten. Əkobun düsturu isə bərabərdir. Kökün altında A vur, B vur, S. Bak, A vur, B-ni diğer kalın 5'dir. S-ni diğer 6'dır, əkobu istəyər. Ve əkobu verər, A vur, B-ni verər, S-ni istəyər səndən. Bu ikisi həmişə birlikdə verilir, yaxşı? Ben. Bak dikkatli olursan, düsturları geçen öğrensen bunları işleyebileceksin. Sonra iki nokta adını hasret bu ederlerin cemini tapın. Bak, sağ olun, bak sağ olun. 166'ya bak, değil, iki nokta adını hasret 29'da. Hangi adada, hangi adada vurandı 29 eli? Ben varyantım yoktu, yoksa bir tane de. Bir vuru 29, olan da cem 29 eli. Bunlar cemini istiyorsan, o da ileride otur. Aydın da. Ben. Bazen iki sade ədədin cəmi 5'dir.
Cəmi 5 elə deyirsə, ay müəllimə 5 olan o qədər var ki, 1 ilə 4-ün cəmi də 5 eləyir, 2 ilə 3-ün cəmi də 5 eləyir. Sən bunu götürərsən, olmaz, yoxsa bunu götürərsən. Sonra. İki ne üçü? Bəli, niyə görə olmaz? Sade adı doğduklarına göre. Aferin sənə, aferin sənə, ağabey. Bəli, biz bizə sadə dediyinə görə, orada 4 sadə dedi, onu götürməyəcəksiniz. Bax, 170-ə baxaq. 168-ə bir dənə baxım əvvəl, 169-a bir dənə baxım. Bir, hansı ədəd 11-ə, ifadələrdən hansı var 11-ə bölünür. Bax, 11-ə bölünmək bir sənədir. Bunların arasında istəgəl olanda 11-ə, 111-ə, belə ədədlərə bölünür. Arada çıxma olanda 9-a bölünür. İndi niyə görə? Bu şey əzbərləmişəm mən işlədikdə, onu sən də görəcəksən. A, B, üstü xətt, minus B, A. Bunun açılışını sənə öyrətmişəm, yoxsa da gəlməmiş yora. Xeyr. Bax, A, B nədir? A, B, 2 rəqəmli natural ədədlər mövzusunda, topluda da sənin qarşıva A, B ədəd 2 rəqəmli natural ədəd dedikdə, bax bu cümləni görünürsə, çox görəcəksən bu cümləni. 2 rəqəmli natural ədəd. Onda yazsın A, B, üstü xətt. 3 rəqəmli natural ədəd A, B, S, üstü xətt. Ümumiyyətlə, natural ədədin məsələlərində natural ədəd sözü desə, iki rəqəmli natural ədəd desə, ümumiyyətlə neçə rəqəmli olduğunu deməsə belə, yenə AB xətt götür. Natural ədəd söhbət elədirsə, AB xətt götür. Bunun açılışı nədir? Bax, bu təklikdir, bu onluqdur. Sən də bunu bilirsən. Təklik, onluq. Onluqda bir ağzımda onluq demişəm ki, demək bu 10 A'dır. Bu da təklikdirsə, təklikdirsə. Yəni mən bu yanında da sıfır yazan mənim təkliyin sıfır yoxdur. B yazıram. Bu mərtəbə vahidlərinin cəmi şəklində göstərmədir. Və bunların arasında olacaq toplama işarəsi. Məsələn, ABC olsa, təklik, onluq, yüzlük. Yüzlük demişəm ki, 100 A'dır. Təklik, onluq. Onluq demişəm ki, 10 B'dir. Üstəgəl Sistemdəki təklikdir. Təkliyimin heç sıfırı yoxdur. Elə C olaraq qalır. Aydın da. Bəli. Məsələn, A, B, C, D olsaydı. A, B, C, D. Bax, təklik, onluq, yüzlük, mindik. Ya da belə fikirləş, A-nı götürürsən. A-nı vurursan, A-dan sonra neçə tane hərf var? 1, 2, 3. Bu hərflərin sayı sənə sıfırları bildirir. Yəni, A-nı vuracaq, 3 tane sıfırları da. Yəni, minə. Aydın da. Bəli. Məsələn, B-ni vuracağım. B-dən sonra 2 nədir? Yəni 2 dənə sıfırlı 100 deməkdir. 100 B. C-ni vuracağım 10-a. D-dən sonra da heç bir ədəd gəlmədiyinə görə sıfır yoxdur. Elə C olaraq qalır. Ya da belə oxuyaram. Təklik onluq yüzlük min. Yəni min. A üstə gəl. Təklik onluq yüzlük 100. B üstə gəl 10. C. Çünki onluğun yerində üstə gəl D. Bu nə deməkdir? Bu mərtəbə vahidlərinin cəmi şəklində göstərilmə deməkdir. Mərtəbə vahidlərinin cəmi şəklində göstərilmə. Mərtəbə vahidlərinin ağzında nə deyirəm? Sonra cəmi. Mərtəbə vahidlərinin də cəm. Ona görə artıq cəm qoyuruq. Mərtəbə vahidi bilirsən, sonra nədir? Bax, məsələn, artıq sənin də uşağın indi gələn planları keçməyə başlayacaq. Məsələn, deyirəm 586. Deyirəm bunun mərtəbə vahidləri. Bax, deyirəm ki, təklik mərtəbəsində dayanan ədəd hansıdır? 6-dır. Bunun mərtəbə vahidi təklikdir. Heç nə yoxdur. Onluq mərtəbəsində dayanan 8-dir. Onluq mərtəbəsində dayananın vahidi nədir? Bu onluqdur da bu 80-dir. Oldu mu? Bu 500-dür bizə. Evet. Yüzlüklər mərtəbəsində mərtəbə vahidi 500-dür. Yaxşı? 500, yüzlükdür ora. Ona görə biz ABC deyəndə, məsələn, A-ya biz burada 100 A deyirik. Biz axı bu mövqeyli say sistemində hər bir ədədin tutduğu rəqəm, hər bir rəqəmin tutduğu yerin mövqeyi var. Biz ona görə bu işlətdiyimiz say sistemi mövqeyli say sistemidir. Mövqeyli mövqeysiz danışmışdım deyəsən sənə, Evet. hə? Sonra gəlirəm. Bu AB minus BA. İndi bu açılışı sən öyrənməlisən. Burada sən bir məqam öyrənirsən. Bax, diqqətli ol. Bax, bu təklikdir, bu onluqdur. Yəni, bu olacaq 10A üstə gələk, burada B-dir. Evdə bunları çox çoxlu yaz, məşq edək. Məsələn, hərflər dəyiş. L, M, N yaz. Yaz ki, məsələn, 100 L. Biraz özün üçün məşq edək. 100 L üstə gəl 10 M üstə gəl N. Bu cür biraz hərflər dəyiş, məşq edək. Öyrənəcəksən. X, Y, Z yaz. Bax, bu bunun həll açılışı idi. Bir də bunun həll açılışı yazmalı. Ortadakı işarəyə dəymirəm, ədə. Boş saxlayıram.
Bunun açılışı da ki, bu təklik onluq, senin bu onluğun yerdir, deyəndə baxı, 10B, əslində üstəgəl A olmalıdır. Ama bunların ortasında çıxma işarəsi var. Yadında saxla ki, qarşıda çıxma olan da ortadakı işarə neyini? Mənfi olur. Bəli, əksiyə dəyişir, mənfi olur. Neyini bunu hesaplamalı? Yadında saxla ki, hesaplayanda hərfi eyni olanları hesaplaya bilərsən. A-nan A-nı hesaplaya bilərəm, B-nan B-ni hesaplaya bilərəm. Bax, hesablarını necə hesaplayırıq? Mənim öyrətdiyim kimi elə. O sənə daha rahat olacaq. Deyirəm ki, müsbət 10A. Bax, burada müsbət mənfi aydınlığa qayda deyirəmsə, onu da dəftərin bir rafına yaz. Onlar da qeyd edir, onlar da əkbərlər. Müsbət 10A, mənfi A. Müsbət 10A. Mən uşaqlarına deyirəm ki, eləyə bilməyəndə bunu aşağıda yazın. Bax, müsbət 10A'da qabağında heç, bir de sən deyim, qabaqda heç bir işarə olmasa bu müsbət sayılır. Yəni 10A, bir de mənfi A. Arada, yadınızda bu uşaqlar çoxla mən sual verirlər ki, mən onlar arasında hansı işarə olacaq? Məsələn, birini buradan birini axırdan götürəndə arada bir işarə bitməz. Deyirəm ki, uşaq, ikinci ədədin qarşısındakı işarə nədirsə, onun işarəsi odur. Yəni, bunlar arasında düşəcək işarə də bunun qarşısındakı işarədir. Yaxşı, ədədin öz qarşısındakı işarə nədirsə, ikinci ədəd, burada ikinci yerdə yazdığın ədədir. Qarşısında yəni işarə nədirsə, bura düşəcək, ortaya düşəcək işarə də odur. 10A çıx, A elədi 9A. Yazıram bura 9A. Sonra da danışığın başa düşürsən, yoxsa tez danışıram. Bəli. Yol başa düşürəm. Aha. Sonra bak ikincini hesaplayacağım. Deyirəm ki bak müsbət B. Bak bu müsbəti de nəzərə al. Müsbət B. Burada ise sol bak. Mənfi 10B. Mənfi 10B. Yazıram mənfi. Bu müsbətiydi. Bu mənfi 10B'ydi. Bak müsbət B buradadır. Burada ise mənfi 10B'ydi. Burada işarələr hakkında dediğimi dəftərə qeyd edib yazarsan. Deyirik ki, biri müsbət, biri mənfi olanda, təbii ki, B-dən 10B-ni çıxa bilmədiyimə görə bu cür fikirləşirəm. Deyirəm, biri müsbət, biri mənfi. Nə edirik? Böyükdən əks işarəli olanda biri müsbət, biri mənfidir. Böyükdən kiçik çıxıb böyük işarəsini yazırıq. Böyükdən kiçik çıxıb böyük işarəsini yazırıq. Bax, bunu unutma sən. Qayda dəftərini videoya baxanda qeyd edəcəksən bir-bir bunları. İndi bak burada ki Oldu. B'nin karşısında heç bir şey yazılmıyorsa bu 1 sayılır. Böyüğümüz 10'dur. İşareye fikir vermişsin. İşarenin arkada yazılmasın. Böyüğden kiçiğe çıkıp böyüğün işaretini yazılmasın. Böyüğüm 10'dur. Kiçiğim 1'dir. Ondan 1 çıkıram 9. Harf olsa yanında yazılacak. Bizim kaydamız belədir ki, dəyişənli ifadə nədir? Hərfi olan ifadədir. Hərfi olan ifadəni hesaplayanda, ədədləri hesaplayırsan, hərfi gətirir, onu yanında yazırsan. Ondan 1 çıxdım 9, hərf B yazdım. İndi biz dedik ki, müxtəlif işarəli olanda böyükdən kiçik çıxıb böyüğün işarəsini yazdım. Çıxdım, böyüğün işarəsi mənfidir. Ona görə mənfini gətirib yazdım qabağında, elir mənfi 9 B. Aydınlığı sənə bu çıxılması. Bəli. İndi bak, burada 9 B'ni yazana bak, mənfi 9 B yazdım. Gördün, bunun işarəsi geldi bu ədədlər arasındaki toplama veya çıxmanı təyin elədi. Gördün mü? Yani bu cür təyin edildi bunları. Burada dikkatli olursan. Sonra burada ne diyecektim ben? Ha, bu yok. Bak, şimdi sana bir söz diyeyim. Bu ədəd, mən indi qərarlaşdırırım ki, bunu 11'e bölünür, yoxsa nəyə bölünür? Bunlar arasında hər ikisində ortak vuruq 9'dur. 9'u ortak vuruq çıxarsam, qalacaq açıq B. Demek ki, bunun bir vurugu 9'dur, bir vurugu açıq B'dir. Yadında saxla ki, vuruqlardan biri, bak vuruqlardan biri budur da. Vuruqlardan biri, mənə deyir 11'e bölünmə, sualın yeni sözüm, hə 11'e bölünmə. Vuruqlardan biri həmin ədədə bölünürsə, demək ədədin özü de həmin ədədə bölünəcək. Bunun iki dənə vurğu var, biri 9'dur, biri açıq B'dir. Bak bir vuruq, iki vuruq. Vuruq, vuruq. Bu vuruqların heç biri 11'e bölünmədiyi üçün, demək bu ədədin özü 11'e bölünməyəcək. Aydın oldu bölünmə əlaməti. Evet. Aha. Aha bak, ama sen soruşum görüm. Bu ədəd hansı ədədə bölünərdi? 9 vursan sizi neye bölünər? 9 neçeye bölünür? 3'e bölünür 9, 3'e böl, bəli, 3'e bölünür soru sayıdı diğerde. Bir de 9'a bölünür soru sayıdı da diğerde. Mesela deyseydik ki, topluda bu sal var. Ha. Eyni bu sal topluda var. Olmaz. Orada deyir ki, 11'e bölünenler, 9'a bölünenler, bir de 111'e bölünenleri seçmeyi biz bilirsiniz. bölünür. 99'a bölünenler bunlar. Sen bu şekilde açırsan, açandan sonra o gazete çıkartırsa, ortak vuruk çağırırsa ve bu ortak vurukta, vuruklardan biri hansı ədəddirsə, demek o ədəddə bölünecek. Yaxşı? Ben. Aha.
Babine toplamasına gösterdim sana bunu. Üç tanesi var burada. Ha, üç tanesi var. Y varyanta var. Y varyanta diğer A. Şık B. Elif fikir verək buna. A deyəndə təklik onluq yüzlük. 100 A, 10 A, bir de 1 A. Əslində bu qabağında 1 A'dır. Sonra sonra da 1'i göstərmirik də. Təklik onluq yüzlük. 100 A, 10 A, 1 A. Çıx olsun. Təklik onluq yüzlük. 100 B. Bura çıxmadı deyəsə olmaz. Əslində baba bir daha bunu kəsin burada. Bunun əsl açılışı 100 B, üstə gələk 10 B, üstə gələk B'dir. Ama bu çıxmaya görə, bu çıxma içərdəki bütün işarələr nə eləyəcək? Əksinə dəyişib çıxma eləyəcək, əksinə dəyişib çıxma eləyəcək. Düzdür? Bu da Bəli. bərabərdir. Bax, indi gəl hesablayaq. Bu eləyəcək, demək, tək 100 bu peki bunları mən niyə görə hesablaya bilirəm? Çünki bunların hamısında A var. Bak fikir ver. Əgər hərflər eynidirsə, onda hesablaya toplayıb çıxa bilərsən. Hərflər eynidirsə. Hərflər müxtəlif olanda toplayıb çıxa bilmirəm. Yox. Bu yox uşaq yatır burada. 100, 10 və 1-dir. Bak fikir ver. Bu 100 A'dır. Bu 10 A'dır. Bu 1 A'dır. Burada hiç A'nın qabağında mən 1 de yazmaq istedim. Sen fikirləşməndən ki, bunun qabağında 1. 111 eləyəcək. Aydın doğru 111 A. Ben. İndi buna fikir verək. Burada başlayıb, mən qorxuram ki, sən bunda səhv eləyəcək. Burada başlayıb 100'dən 10'a çıxıb 90, 90'dan 1 çıxıb demə. Sonra çox böyük səhv eləyəcək. Yadında sala, bak bu sözler, sən indi mən ilk başta sıfırdan öyrədirəm diyə. Bak, bunları mən sana verirəm. Elə gələn uşaqlar var, bir 9'dan 10'dan gəlirlər hazırlığa. Artıq mən nə bilim ki, onlar bunu bilirlər, bilmirlər. Bunu hesaplayanda dururlar, 100'dən 10 çıkırlar. Bunu başa düşmek lazımdır ki. Əgər götürəndə bunu tək öz başına götürmək ixtiyarın yoxdur. Bunun qarşısında işarəsi var. Elə bil ki, bir dənə adamdır. Sən bu adamın qolunu qırıb atırsan çölə, adamın özünü götürürsən. Bax, elə bir şeydir, ədədi işarəsini götürəndə. Bu ədəd başlı başına deyil. Bunun qolu var, qıçı var, ayağı var, başı var. Sən bunu götürəndə o kişi birlikdə götürəndə. Bu 100 B deyil, bu mənfi 100 B. Bunun qarşısında işarəsi var. İşarəsiz sən bunu buradan götürə bilməzsən. Bu 100, mənfi 100 B'dir. Deyirəm ki, mənfi 100 B. Bu da mənfi 10'dur, da mənfi 10 B. Neçə eləyəcək? İkisi de mənfi olanda. Bak, bu qeydləri yazacağım. Toplayacağız müəllimə. Bəli, az sağ ol sana. İkisi de toplayıb qarşısına mənfi yazacağıq. İkisi de mənfi olan da qaydamız yani budur. Eləcək 110, qarşısına da mənfi yazacağıq. Mənfi 110. İndi mənfi 110 B ilə, bir de burada mənfi B var. Axı bunda ki, qarşısında rəqəm yazılmayıbsa 1 sayılır. İndi ikisi de mənfi olan da yenə toplayıb qarşıya mənfi yazacaq. Mənfi 110 ilə 1, mənfi 111 B edəcək. Və gətirib bura mənfi 111 B yazıram. Və görürəm ki, ədəd, bak, bir de sənin sözü bu misalları düzgün elədiyi hardan biləcəksən? Hərflərin qarşısındakı ədəd eyni olmalıdır. Eynidirsə biləcəksən ki, düzgündür. İndi eynini ortaq vurub çıxardıram. Bir dəqiqə ləfə görmədən. Aha. Eynini ortaq vurub çıxardan da olacaq. A çıxılsın B. 111 vurulsun. A çıxılsın B. İndi bu ədəd demək nəyə bölünəcək? Təbii ki, 111-ə bölünəcək. Çünki bunun qruplarından biri 111-dir. Sadədir, olmaz. Bəli. Solmaz, bir daha 170. suala bak. 170 mənfi sualdır. Solmaz, sen 170'e bak. Yanında saxla ki, qarşılıqlı sadə ədədlərin əbobu 1'e bərabərdir. Bak, qısa, mən qarşılıqlı sadə ədəd demirəm. Qısa deyirəm, qısa olaraq. Sen de elə yazın. Saxla, qaydan da yazın. Qısa yazın, rahat olun. Qarşılıqlı sadə ədəd yazmayasın. Qısa'nın qarşılıqlı sadə ədədlər əbobu 1'e bərabərdir. Əkobu isə onların hasilinə bərabərdir. Yəni A vur B-yə bərabərdir olmaz. Bunu unutma. Məsələn, mən sənə ədəd verirəm. Salım. Bax, belə tip suallar da olur. Deyirəm ki, 3 ilə 4-dür. Qarşılıqlı sadə ədədlərdir. Bunlar deyirəm, əbobu nəyə bərabər olsa? Sən desən 1-dir. Ümumiyyətlə, bu sual belə düşmür. Bax, belə düşür. Deyir ki, aşağıdakı ədədlər A ilə B ədədləri qarşılıqlı sadə ədədlər olarsa, AB üstə gəlinsin. Əkob AB nəyə bərabərdir? Bu tip suallar toplumda görəcəksən. Amma başta da deyir
İki tane bu ədədlər qarşılıqlı sadə ədədlərdir. Əgər bu ədədlər qarşılıqlı sadə ədədlərdirsə, qarşılıqlı sadə ədədlər əbobu bir götürürsə, toplamadır, toplama qoyuram. Əkobu isə onların hasilidir. Yəni A vur B-də. Burada x, y olsa x vur y deyəcəklər. Və cavablarda da bu şəkildə olur. Bir üstə gəl A, B. Eyni qaydıran bilim sualımıza. Bizə deyir ki, bu ədədlər qarşılıqlı sadə ədədlərdir. Mən bildim ki, bunlar qarşılıqlı sadə ədədlərdirsə, demək əbobu 1-ə bərabər olan ədədlərdir. Fikirləşim K-nın yerinə nə ədəd qoymalıyam? Özə burada. Burada fikir ver, 2K üstə gələk 3, K üstə gələk 7. Bu ədədlər qarşılıqlı sadə ədədlərdirsə, K-nın yerinə elə bir ədəd qoymalıyam. Bir də bunlar qarşılıqlı sadəyə çevirsin bunları. İndi bax, burada K-nın yerinə elə ədəd qoymalıyam ki, bunu qarşılıqlı sadə. Bunlar qarşılıqlı sadə ədədə çevirirsən. İndi məsələn, K-nı yenə bir qoyum. 2-ni 1-ə vursam, eləcə 2 üstünə 3 gəlsəm 6. Mən nə qoydum yerinə? 1 qoydum da. 1-in üstünə 7 gəlsəm, eləcə 8. Axı 8 ilə 6 qısı ə deyil. Çünki 8 ilə 6-nın ikisinin də ortaq bölündüyü ədəd var. İkisi də 2-yə bölünür. Düzdür. Ortaq bölənə olan ədədlər təbii ki, bunlar nədir? Qısı ə deyirlər. Oldu mu? Bən. İndi demək, başqa ədəd qoymalıyam K-nın yerinə. Məsələn, K-nın yerinə 2 qoyuram. 2-ni 2-yə vuracam. 4, 4-ü seç gəlcəm 7. Burada 2 seçdi gəlcəm 9. Və 7 ilə 9 həqiqətən nədirlər? Qısı ədirlər. Yaxşı? Çünki ikisinin də ortaq bölündüyü ədəd 1-dir. Başa düşdün nə demək istədim? Bəli. Burada indi mənə bunların əbobunu tap deyir. 7 ilə 9-un əbobu da 1-dir. Bu sualda nə demək? Bunlar da toplama qoymaq istəyir. Bizə deyir ki, sualda normal. Sual yarım çıxdı. Sualın ardı yoxdur. Sualda deyir ki, 2 kapitulus, 3 kapitulus, 7, 10 tapdıq ki, nə? 7 ilə 9-u bu bildik. 7 ilə 9-u da qarşılıqlı sadə ədəd olarsa, sonra bunlar qarşılıqlı sadə ədədlərdir. Bir, bunların əbobunu tap. Birincisi, əgər bunlar qarşılıqlı sadə ədədlərdirsə, bunun əbobunu tap deyə bilməzdirsə, əbobu konkret 1-dir. Cavablarda bir cavabı yoxdur. Bu bir qaydadır. Burada bizdən əkobunu istəyə bilərdi. Yəni, məntiqlə elə olur bu suallarda. Əbobun 1 olduğunu deyir, çünki bizə oradan əkobunu istəyir. Sualın tipi o tipdəndir. Amma sualda bir də bu kitabların səhvliyi çoxdur. Ötün əvvəl uşaqlarla işləyəndə görürdük. Və bu sual səhvdir. Həm də yarım çıxdı. Sualı yarım çıxdırlar. Amma yenə də olsun, yəni burada çoxsa biraz da qayda öyrənmiş oldum da. Təşəkkür. Sual yarım çıxdı. Uşaqlar dayanmadan yazılıyor. Toplu yanındadır səni. Yox, gətirim müəllimə, gözləyim deyə gətirim. Sən gətir, əbob, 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 tiplərini oradan da göstərim sənə. Mən də açım. Gətirdim mən. Əbob əsir bir səhifəyə etdi olmalı, dəqiq bilmirəm. Yəni baxsa səhifəyə etdilər. O qədər işləmişəm, bir səhifələri əzbər bilirəm. Səhifəyə etdi məs. Açdım. Səhifəyə etdi də. Səhifəyə etdi də. Bax, başlayacaq da. Burada məsələn, birinci, ikinci sual şübhələri sənə öyrətmişdim. Müxtəlif sadə vurum, sadə bölən falan. Mən keçən gün sənə başqa uşaqların dərsindən də atmışdım. Çalış ki, mənim hər atdığım videonu izlə. Mən ona görə təkrar video atıram. Bax, sənə danışdığımdan, başqa dərsindən danışdığımdan, bu danışdıqlarımdan başqa uşaqlara da atıram. Siz baxıb bir nəticə çatmazsınız. Sizə təkrar çox yaxşı təsir edəcək. Bax, təkrarlayın. Hər dəfə video izləyəndə, məsələn, hər dəfə qulağının eşitməyi daha yaxşıdır. Qulağın eşitləndə sən yadında qalır. Hər gecə yatmamışdan əvvəl çalış bir videoya bax və ya oturanda nə bilmiş bir şey eləyəndə, bir işləm, iş görürsən ay evdə ən azından. Aç qoy, mən başqa uşaqlara məsələn danışdığım dərslərdə sənə eyni şey danışıram onlara. Sadəcə olaraq sənin üçün təkrar olacaqdır. Aç qoy, hər dəfə səsə qulaq as. Onda danışıram da ancaq, mən qaydalara dayanmadan deyirəm. Onda öyrənəcəksən. Bax, məsələn, burada 5-ci suala bax, 5-ə qədər rahatdır.
5'e kadar rahatdır. O 3'dən 4'e deyəcək sənə gəlir. Heç nə normal. Əkoblar tapıb, əbablar tapıb çıxacaqsan. Ona bir düsturumuz yoxdur. Ama sana bir söz deyim. Burada vurma işarəsi olsaydı arada. Əkob AB vur əbob AB şəklində olsaydı. Yəni əkob 30-54 vur əbob 30-54 olsaydı. Sən durub orada ayrı-ayrılıqda əkobla əbobu tapmayacaqsın. Olmaz. Bizdə arada vurmaya görə düsturumuz var. Əkobla Əbobun arasında əkob əbob yazmıram, onları yazmaqdan yoruldum ki. Əkobla əbobun arasında toplama çıxma işarələri olarsa olmaz. Durub sən bununla ait düsturumuz yoxdur. Bunlar arasında yalnız vurma işarəsi olarsa buna ait düsturumuz var ki, o içeride ki məsələn 30 ilə 54 deyildi bunların mötərizələrində. Hə, onları götürüb bir-birinə 30 vur 54 şəklində yazacaqsan. Əgər bunların arasında toplama və çıxma verilibsə, üçüncü, dördüncü misallarda olduğu kimi, onda bizim heç bir şey eləməyimizdə yəni bir yolumuz yoxdur. Bunun ayrıca hesablayacaqsan, yəni köbünün bunu ayrıca hesablayacaqsan, aldığın cavabları da toplamaqda toplayıp çıxarsa çıxacaqsan veya da bölməlisə düsturu var. Toplama ilə çıxma düsturu yoxdur. Bölməli düsturu nətərdə deyim sənə. Əgər kişi birinci olarsa, əkob birinci, əbob ikinci olarsa, mötərizədəki ədədlər eynidirlər. Tamam, 30-54, 30-54 tutalım. Əkobun əboba bölünmə düsturu var ki, əkoba əboba böləndə sənə nəyi verirdi? Solmaz, əkoba əboba böləndə nə verirdi sənə? Solmaz yerə getdi fikrə. Fikirleşirim, düşünüyorum ne verirdim. Seni verirdi Solmaz. Gelen de sizi sular sen ezber saçacağım Solmaz ya. Seni verirdi sen. Sen neydi? Ortak bulabilmirəm. Hemen sen demişim yapıyor. Biz seninle en kırmadan başladık. Zaten buraya gelip çıkan önce dayandı. Seni verirdi se. Ortak olmayan, ortak olmayan sade vurgularını artırdı. Ben sana bunların ama videolarını atmıştım. Bak sen izlemem sen. Biz ders geçebilmedik diye seninle. Ben de götürdüm sana videolar attım ki. Sonra Yarıya kadar bakmışım Merve. bakarsın. Yarısına bakabilmiyorum. Yarıya kadar bakmışım. Sen hocam bakma fikrim var. Ev yoktur. Ben size sıkaram, siz de görersiniz. Şimdi o videoları, bak dünen bir uşağına ne de kırgın eriyor bu uşağından. Demek ne eriyeceksen. O videoları her gün bir tanesini izleyirsen ve o videolardan geyik götürürsen. Videonun tarihiyle birlikte atsan. Mesela atırsan ki, tutalım deyirəm, 1 avqust dersinden yazırsan, altında da o 1 avqust dersinde sana keçtiğin videoda ne geyikler var? O geyikler çalışmalarını atmış, qaydalarıyla, geyikler danışır ama, boğazın cılıbda, bütün ders boyu mən danışıram. Bütün geyikler dersleri yazırsan, burada mən əziyyət çəkirəm. Çünkü orada sen əziyyətinin karşılığını görürüm, değil mi? Hamısını bir-bir mənə atırsan ki, müəllimə 1 avqustda keçdiyiniz dersin geyikler.